Fatimə, görüm sadə ədəd nədir? 1-ə və özünə bölünən ədədlər. Aha, mürəkkəb nə ədədinədir? İçindən çox pəndən olan ədədlər mürəkkəb ədəddir. Bir necədir? Nə sadə, nədir? Sadə, nədir mürəkkəb? O hansıüstət ki sadədir, o okay. ikinci. İçindən başqa bütün ədədlər mürəkkəbdir. Aha. Yaxşı, Fatimə, ədədin sadə vuruqlara ayrılışı nə deyilir? Ədədin sadə vuruqlara ayrılışı. Bunun Onu hansı səsinə göstərmək? Aha, yaxşı. Əkobabi və Rəbbibabi nə verir bizə dəniz? A b. B. b bəs bölməsinə verir. Əvvəl yaxşı. A çıxılsın bə. Yox, yox, yox. Əkobabı böləbi varbı nə verir ki mənə? A b b. Yox, nə verir C. C nədir ki mənə deyir? C, C. ortaq olmaya. Quruların hasilidir. Qarşılığı sadə ədədlər nədir? Fatıma deyə bilərsən. Ə qarşılığı sadə ədədlər ortaq olanlar nədir? Ortaq bölənləri birə bərabər olmalıdır. Qarşılığı sadətdən əçobları nə dəns? Əçobları nədir? 1 Düzdə onların hasilidir. Bəli, onların, onların hasilidir. Hasili. Bəs əbobları nədir? Bu yaxları dedi ya. Onların cəmi qonağı. Bu cəmi nədir? Əbobları nədir? Əbobları 1. 4dan 6 nə çox neçədir? 10 çox 12 bəli, 12. E, 18dən 12 nə çox? 120. Yaxşı fikirdir. 120-nı da çıxar. 120 deyil. 120 ola bilər, amma ki 18dən 12 nə ki başqa dələt var. 36. 36 bəli. Yaxşı. Ə, 200 da hamınız. Bir də bir misal deyirəm, yazırsınız mənə. 480-i cədvəl üstünə mənə ayırın. 480-i cədvəl üstünə mənə sadə vuruqlara ayırın. Elə yazım ki, bir-bir hə, yazdım. Baya, bəli, bəli, bəli. Aa, bir də nə o dasqanı tozun, bir-birin içərisinə yazmıdın? Hələ bir yazdım, donan, fərq, o boyda dasqalar var. Yəni sənin yazdığın yetdi. Yaxşı, tanışmaq üçün çəkirik. O zaman Fatimə baxdı və ayırmağa. Ay, nə səhv yazısın. Bəlkə 0-lar keçmədim. Sən 68-i göstərdin ki, 280-dir. 48 vursun 10 göstərməliyik. 100 üzür istəyirəm mən. Niyə? 200-ü törədəcək.